Herkese salam. Bugün de e-game sınavı birden davamına baxırıq. 8-ci sualdan başlayaq. Deyir, birden aşağıda cədvəldə, verilmiş bir cədvəldə. Birden 10-a qədər ədədlər yazmalıyıq və hər sətir və sütunda 2 dənə ədəd yazılacaq. Hər sətirdə 2 dənə ədəd yazmalıyıq və sütunda. Birden 10-a qədər. Buradakı kənarlar isə ədədlərin hasilini göstərir. İndi belə bir yanaşma eləyək. Burada ədədlərin hasilində olan vuruqlara baxaq. 7-ni almaq üçün burada bizə 7 vur 1 lazımdır, düzdürmü? Bu hissədə isə 69 olan hissədə 7 hasili harada ola bilər? 60-ın içində yoxdur, 9-da yoxdur, 35-də var. Digərlərində yoxdur. Mən 35-də varsa, bunların ortaq nöqtəsi bura olacaq. Bura yəni 7 yazılacaq. Yazıldı 7. Sonra 60-a baxıram. 60-ı mən 6 vur 10 yaza bilərəm. 5 vur 12 yaza bilmərəm. 1-dən 10-a qədərdir. 6 vur 10 yaza bilərəm. O 10 vuruğu aşağıdan baxın 80-də var. Düzdürmü? Deməli 10 düşəcək bura. Bunların ortaq nöqtəsi. İndi. Başqa. Otuz beşin elə 7-si var. Bizə 5 lazım. Düzdürmü? 5-i mən 24-ə yaza bilərəm. 18-ə yaza bilərəm. 80-ə 15-ə yaza bilərəm. Bura 5 düşəcək. Çünki 15-in içində 5 vuruğu var. Başqa. 15-də qaldı 3. 3 vuruğunu mən yaza bilərəm. 16-ya, 10-sa yaza bilərəm. 12-yə yaza bilərəm. 9-a da 3 vur 3 yaza bilərəm. Bir dəqiqə. 3 vur 3. 1-i 10-sa da mən bura yaza bilmirəm. 12-yə. Çünki 1 vur 12 olacaqdı. 1-i mütləq 9-a yazacağım. Deməli, orada 3 vur 3 deyildi. Deməli, bunun 3-ü 12-dəymiş. Yəni, 15-in 3-ü 12-nin ortağıymış. İndi 12-nin 4-ü qalıb. 4-ü. 4 vuruğu da biz bilirik ki, 18-in içində yoxdur, 80-in içində yoxdur. Düşdü sualın üstündə və salam. Sualımız həll oldu. Bizə sual istəyirdi. O da oldu A variantı. O da oldu A variantı. Yəni, vuruqları ayırırıq kənardakı ədədləri. Bizə verəcək nəticəni. 9-cu sual. Bu sualda, deməli, 3-1-i hesablayaq. Bax, bu hissəni hesablayaq, görə nə verir. 3-1-i arada hesablayaq, yuxarıda. Yuxarıda qoysaq, sonra 3-1 kvadrata alınacaq. Baxın, burada 3 qoysaq, burada 1 qoysaq. 3 burada alınır, 1 burada. Məcbur aşağı düşürəm. 3 burada, 1 burada. 3 burada, 1 burada qoysa, məcbur yenə aşağı düşürəm. 3 burada, 1 burada. Düzdürmü? Deməli, burada neçə olur? 3-ün kvadratı 9, çıxılsın 1-in kvadratı 1, eləyir 8. Həmin 8-i aparıb, qoyuram burada ikincidə yerinə. Bax, burada 8 əmələ gəldi. Eləyir 8-də 2, 10. Həmin bu 10-u aparıb, qoyuram burada yerinə, 3-1-in yerinə 10. Burada əvvəldə vur 2 də var. 2 vur 10, eləyir 20, 5 çıxıram, eləyir 15. Yəni, buranın qiyməti oldu 15. 15. İndi 4-3 də eyni qayda ilə, baxın, bu hissədə 4-3 də eyni qayda ilə hesablamaq lazımdır. Da mən birincidən qoymuram, onsuz əvvəldən gəlib axıra 3-cüyə düşəcəm. 3-cüdə birbaşa hesablayıram. Baxın, bu hissəni hesablayıram. A kvadrat çıx B kvadrat. Yəni 4-ün kvadratı 16, çıxılsın B kvadratı 3-ün kvadratı 9. Bu da verəcək 7. Həmin bu 7-ni aparıb 2-cüdə qoyuram yerinə. Yəni yazıram 7 plus 2. 7 plus 2 eləyir 9. Baxın, burada qoydum 7-ni. Aha, 9 aparıb qoyuram burada yerinə, 2 vur 9, baxın, 2 vur 9, çıx 5 də var, çıx 5. Bu da bizə verəcək 18-dən 5 çıxanda 13. Buranı da aldıq 13, 4 üçün qiymətini. Görürəm ki, bunların arasında üstə gəlir, üstə gəlirəm. Yəni 15, üstə gəlsin 13. Bu da bizə verəcək 28, A variantı. Keçirəm bu suala. Deyir, 3 ambardan birincidəki yükün 4-də 1 ikinciyə doldurur. Ondan sonra ikincidə yükün 3-də 1 üçüncüyə doldurur. Nəticədə 3 ambarda 6 ton yük qalır. Gəl belə eləyək. Burada birinci olsun. İkinci olsun və üçüncü olsun. Birinci X olsun, ikinci Y olsun, üçüncü Z olsun. Birincidəki yükün 3-də 1-ni boşaldırsa, daha doğrusu 4-də 1-ni boşaldırsa, 4-də 1-ni çıxandan sonra burada qalacaq 4-də 3-ü.
4'te 3'ü. Ve bu bize diyor ki 6 ton yük kaldı. Demek bu 4'te 3 beraber de 6 ya. Buradan 6'nı çarpı vursam 24, 3'e bölsem neticede x alacağım 8. X alacağım 8. Bu böyle. Sonra deyir ki 4'te 1'ini ikinciye doldurur. Yani ki ikinci y değildi. Üstüne gelirim. Birincinin 4'te 1'ini. X böl 4. Bu ne demeydi? Bu da demeydi ki x 8 yapmamışım. Buraya 8 yazarım. Y plus 2. 8'i 4'e bölüm 2. Sonra deyir ki buradaki y plus 2'nin 3'te 1'ini götürür atır 3. ambara. Yani 3. ambarın üstüne gelir. Bunun 3'te 1'i. Y plus 2'nin 3'te 1'i. İndi bir deyik. Y'i tapma lazım. Bundan çıxıram. Bak bu Y plus 2'den çıxıram. Bunun 3'te 1'ini. Y plus 2'nin 3'te 1'ini. Ve neticede mənə verəcək bu 6. Çünkü 6 qalıb hər birində. İndi bunu hesablasaq. Eləyir deməli 3Y. 2Y. 1Y çıxanda 2Y. 2Y. Sonra 3'ü 2'ye vuranda. Baxın bura vurdum 3'ü. 3'ü 2'ye vuran 6. 2'ni çıxanda 4. 3Y, 2Y üstüne gelsin 4. Bölünsün 3. Deyir bu nəticədə 6 alınıb. Bərabər də 6'ya. Bunu da 6'ını bura vursam. 18. 4'ü çıxsam. 2Y bərabər olacaq. Deməli 18'dan 4. 14. Y de bərabər olacaq. Tapdıq ki 7'ye. Y'i de 7 tapdıq. Eğer Y'i 7 tapmışıqsa. Burada Z bərabər de Y plus 2 var. Burada 7 qoyuruq. 7 qoysaq 9. Bu deyəcək Z plus 9'u 3'e böləndə 3. Ve bu neticede 6 beraber değil. Her birinde 6 olup da. Buradan Z'i taparam ki 6 çıxı 3. 3. Menden de Z'i istiyor. Çünkü ben Z ne edilmişim? 3. ambara. Demek bu 3. ambarda 3 ton yük var idi. Böyle. Sonra 11. sual. Şekil alakası. Şekil ardıcılığı. Fikir versek. Fikir versek. Bak bu oxa fikir versek. Bu ox birinci de birinci. İkinci de ikincidir. Üçüncü de üçüncüdür. Dördüncü de olacak. Dördüncü yerde ox. Burada səhvdir. Burada səhvdir. Burada səhvdir. Dördüncü de ox olan iki variantlı C'dir. Sonra neye fikir verir? Variantlı dikkatine baksak. Burada birincidir. Bunlara bakmayaq. İkincisine bakaq. Yani o ulduzun yerine. Ulduz burada üçüncü. Burada dördüncü. Qayıtdı əvvələ birinci. İndi növbəti olmalıdır ikinci. Burada ama ikinci değil. Olur. C variantı bizim düzgün cevap. Yani işareler figurların sırasıdır. Sonra 12. sual. Ədədi ardıcıllıqlar bölməsidir. Baxaq görək burada nə baş verir. 74'dan 90 almaq üçün üstünə 16 gəlmək lazımdır. Üzərinə 16 gəlmək lazımdır. Üzərinə gəldim 16. 90'dan 45 almaq üçün 2'ye bölmək lazımdır. Böldüm. 45'dan 42'ni almaq için 3 çıxmaq lazım. Çıxdım. 42'dan 58 almaq için üzerine 16 gelmeye lazımdır. 58'dan 29 almaq için bölmeye lazımdır 2'ye. 29'dan 26 almaq için çıxmaq lazımdır 3'ü. Fikir versek. Plus 16 bölü 2 çıxı 3. Plus 16 bölü 2 çıxı 3 tekrarlandı. Deməli, bizde de eğer burada bölü 2 olubsa 42. 42'ni 2'ye bölündə 21 eləyib. Bölü 2'den sonra çıxı 3 olmalıdır. Yəni 21'den 3'ü çıxıb. Yazmalıyıq burada birinci sualın yerine 18. 3 çıxandan sonra əvvələ qaymaq. Üstünə 16 gəlməliyəm. 18 üstünə 16 eləyəcək 34. Yəni 18-34 cavabı oradadır. B variantını seçəcəyik. Sonra tapmaca tipli operatorlar. Diqqətlə fikir versək. Bu 32 ilə 15'i toplasam eləyəcək 47. Tərsini yazacağım 74. 61 ilə 27'ni toplasam mənə verəcək 88. Tersini yazsam 88. 34 ile 52'ni toplasam 86. 86. Tersini yazıblar 68. 81 ile 26'ni toplasam elə bir variant yoxdur. Vereceğim mənə 107 yoxdur. Aha. Deməli bunların bir dəfə də tersine baxaq. Necə tersine? Bu 32'nin tersi eləyəcək 23. 15'in tersi eləyəcək 51 ve bunları toplayan da bizə verəcək 74. 61'in tersi eləyəcək 16. Üzərinə gəlməliyəm. 27'nin tersi eləyəcək 72. Mənə verəcək 88. 34'ün tersi eləyəcək 43. 52'nin tersi eləyəcək 25.
Mənə verəcək 68. Ödədi. 81-in tərsi bizə verəcək 18. Üzərinə gələcəm. 26-ın tərsi bizə verəcək 62. Neçə edəcək? 80. O variant var. Olacaq D variantı. Sualı həll edəndə görürüz variant yoxsa başqa bir yolu var imiş deməli sual. Sonra 14-də də ədədi ardıcıllıqlardır. Burada diqqətlə fikir versək, kvadratları biliriksə, bilirik ki, bu 3-ün kvadratı, burada 3-ün kvadratı, yanaşı yazılıblar 9. 4-ün kvadratını yanaşı yazılıblar 16. 5-ün kvadratı yanaşı yazılıblar 25. Bu qayda ilə. Deməli, birincidə 3-ün kvadratı, 4-ün kvadratı, 5-ün kvadratı, 6-ın kvadratı, 7-ın kvadratı, növbə, burada 9-un kvadratı, növbə 8-in kvadratı olmalıdır burada. 8-in kvadratı, yəni 8 yazacağım, kvadratının yanında yazacağım. Olacaq 864, yəni o da B variantı. Sonra kublara aid bir sualdır. Kublarda ümumiyyətlə qarşı qaydalar qaydası vardır. 8 ilə 2 qarşı-qarşıyadır. 4 ilə 10 qarşı-qarşıyadır. Yerdə qalan da 7 ilə 1 mütləq qarşı-qarşıyadır. İndi 8 ilə 2 qarşı-qarşıyadırsa, burada 8 ilə 2 görünə bilməz. Bax, kubun yığılışında qarşı-qarşı olan ədədlər görünə bilməz. 8 ilə 2 qarşı-qarşıyadır, getdi. Sonra 4 ilə 10 qarşı-qarşıyadır, getdi. Başqa. 4 ilə 10 A variantı 8, 4 ilə 10 qarşı-qarşıyadır, getdi. Başqa. 7 ilə 1 D variantına qarşı-qarşıyadır, getdi. Oldu nə? B variantı. Məsələn, qarşı-qarşıya qaydasına görə bütün variantlar getdi. Cavab çıxdı. Kənar ədədlərə görə orta ədədin tapılması. Baxıraq, görürük, ədədlər biraz böyükdür. 202, 4 nəsə. Bunları bir-birinə vuraq. Yaxşı olar ki, bu üçüncüdən başlayayım vurmağa. Orada balaca ədəd. 12-ni 18-ə vursam, mənə verəcək, deməli, 36, burada da 10, 8, 6, 11 bir yadda, 216 verəcək. Bu nə yazıb? 214. Deməli, 2 çıxıb. Digərini yoxlasa, birini də yoxlayaq. 17-ni 12-yə vursam, 34, burada da 17 yazsam, 4, 10, 1 yadda, 204. Burada 202 yazıb, gördünüz? Deməli, ədədlər bir-birinə vurur, 2 çıxır. Aha. Deməli, mən ədədlər bir-birinə vurur, 2 çıxıramsa, 628-in üzərinə 2 gəlməliyəm. Verməlidir mənə 630. Onu 42-yə bölsək, buradakı 42-yə. Bizə sual verəcək. 630-da 42-yə bölsək. 42-yə bölsək. 1. Burada 42 yazaq. Bundan çıxanda 1. 21. 210-da da 5 dəfə. Elə də 15. Vəssalam. Bu da oldu A variantı. Hələlik bu qədər. Videonu bəyənin. Dostlarınızla paylaşın. Videonun ardı olacaq inşallah.